Biz Xalq Rəssamı, Rəssamlar İttifaqının katibi Ağəli İbrahimovla danışacağıq və o tələbələri ilə bizim səyyar studiyamızın qonağıdır. Onların yaradıcılığında Üzeyir Hacıbəyli mövzusu, Üzeyir Hacıbəyli əsərləri, bu barədə söhbətimiz olacaq. Bəli, Ağəli müəllim hər zaman olduğu kimi istedadlı tələbələrlə bugün bizim görüşümüzdədir. Və əgər siz də bu istedadlı tələbələr sırasında olmaq istəyirsinizsə, mütləqdir ki, Ağəli müəllimin yanına gedə bilərsiniz və bu rəssamlıq sənətinin ən gözəl incilərini onun ilə bərabər öyrənə bilərsiniz. Gəlin, gəlin istedadlı insanlar, buyurun, gəlin, çox dəyərli Ağəli müəllimi görürük. Aynurə xanım Yusifzadə və Mənsurə xanım Sadıqova. Xoş gəlmisiniz. Əyləşin, harada istəyirsiniz, əyləşin. Mənsurə xanımla biz görüşmüşdük Filarmoniya bağında. Aynurə xanımla ilk dəfədir görüşürük. Xoş gördük sizi. Sabahınız xeyirli olsun. Siz də buyurun əyləşin. Mən xahiş edirəm. Böyük məmnuniyyətlə. Amma siz də mənim yanımda əyləşə bilərsiniz. Mən əyləşməyəcəm. Çünki mən burada ayaq üstə söhbət eləyəcəm. Və hətta mən istərdim ki, bizim istedadlı tələbələrimizin əl işlərini də mütəmadi olaraq sizə təqdim edirdi. Amma burada bir sehir var ki, Ağəli müəllimin bu sənətə olan sevgisindən irəli gəlir və bu sevginin tələbələrə ötürülmə ilə irəli gəlir ki, artıq bizim gənclərimiz, tələbələrimiz bizim portretlərimizdə bu cür yeniliklərə imza ata bilərək diqqətlə bu şamı izləsək görəcəksiniz söhbət nədən gedir. Bu şamımız həm də yanır, hal-hazırda yanır. Və Üzeyir Hacıbəyli dünyasına keçid alırıq. Bəli, sönməyən Azərbaycan musiqisidir. Sanki onun simvolıdır bu tablo və biz bunu elə bütün elə bil ki, səyyar studiyamızda son mərkəzdə qoyduq və bu da əlbəttə ki, bir simvolik məna daşıyır. Mən bunu görərkən Leyli Məcnunu xatırladım. Elə, aha. Yəni bundan bəhrələnməyini... Bəli, abstrakt da əlbəttə ki, əsər. Kim bu əsərdə nəyi görür? Əlbəttə ki, bu onun özünün artıq fantaziyasının, duyğularının məhsuludur. Ağəli müəllim, bəli, Üzeyir Hacıbəyli Azərbaycan musiqisinin tarixində, Azərbaycan tarixində sönməyən bir ulduzdur. Və Üzeyir Hacıbəyli mövzusuna bizim rəssamlarımız daim müraciət eləyib. Mən bu mövzuna ilə müəyyən fikirləri oxudum. Ziyadxan Əliyevin bir məqaləsi var. Üzeyir Hacıbəyli portretinə ilk dəfə Mikail Abdullayev müraciət edib və onun çox maraqlı bir tarixçəsi var. Buyurun. İşin adı ki, Üzeyir bəy təkcə bəstəkar deyil, ictimai xadim, böyük pedagog olub. Və siz dediniz, sənətşünas fəlsəfə doktoru Ziyadxan müəllimin çox maraqlı bir kitabı çıxacaq bu yaxında. Üzeyir bəy təsviri sənətdə. Hələ siz deyən ki, maqam var. İlk onun portretini çəkən Mikail Abdullayev. Bələ, istəyirsiniz sizə danışım. Müəllim, bu teatrda Mikail Məmun portretini işləyib. Çox xoşuna gəlir. Və öz övünə, kabinetinə Halbuki teatr muzeyi üçün Cəfər Cəbbalının yoldaşı Sona xanım müraciət edib ki, o muzey üçün həmin o portreti çəksin. Belə maralı bir maqam var ki, övündə işləyir, sonra Mikail mən bizə danışırdı ki, getdim rəngləri götürməyə, gəldim xanım dedi ki, Üzeyir bəy xəstədir, siz sabah gəlin, deyir, yox, mən təkcə rəngləri götürəcəm. Və xanım qapını açanda portret də kreslanın üstündə olur. Aa, Üzeyir bəy burada, yəni belə bir hadisə olmuşdu. Amma ilk rəssamlardan biz, Nəcbə xanımdır isə, ilk rəssam təmaşada Əzim Əzimzadə işdi. GMK rəssamı kimi. Ümumiyyətlə, Üzeyir bəyin mədəniyyətli incəsənətin inkişafında təkcə bəstəkarlar yox. Şair, əgər sizə moralı şairlər, rəssamların inkişafında böyük rol edir. Məsələn, bizim İslam səfərini mən istəyərdim danışan, biz bir dəvə Tofiq Bayram İslam səfəri Cabir Novruz oturanda televizyada Üzeyir bəyə göstərdilər. O qayıtdı ki, mən bu kişinin çörəyirəm. Deyim ki, necə? Deməli, müharibə qutarandan sonra Mədəniyyət günləri olub Naxçıvanda Səməd Vurğunla Üzeyir bəyə gəlib. Sonra da musikçilər çox olur, amma Səməd Vurğun deyir ki, sizə bəyəm şair izadı yox deyir, bir əskər var, qara. Qarabala, onun adını deyirlər, çünki çox hündür qarı. Gəlib şehrini oxudu, sonra Üzeyir bəy yaxınlaşıb ikinci gün. Deyib ki, oğlum oxumaq istəyirsən, hə? Deməli, sentyabrın 13-ci birinci katib Naxçıvan çağırır İslam səfərini və bu da övdə hamısına sağollaşır, çünki gələ bildi ki, bunun türməyə salacaqdır, müharibədən gəlir. Və ona bir adres verirlər Üzeyir bəyin övdə. Həqiqətən də oxuyur, amma bura baxın, Üzeyir bəy təkcə onlarca insanlara kömək edib. O, yaşaya-yaşaya Üzeyir bəy həmcə ona xanımı pul aparırdı. Və mən bir faktor demək istəyirəm, deməli, Üzeyir bəy Pitur buradadır. Bizim böyük sənətkəm, Vəcəz Samiyyədə, Rəsir Əsəmlət Vahanı, Sərgisə onun adına və onun həyat yolcu Lətif müəllim, çox böyük
sənətkar. Onlar övlənirlər və bir neçə ay Peterburqda insana keçkilər, bunları qovurlar. Üzr istəyirəm, elə o dövr, Peterburq dövründə, səhv eləmirəmsə, Ənvər Əliyevin bir rəsmi var, Üzeyir Hacıbəyev və Mələkə xanım. Bəli, var. Bəli, həmin dövrü çox maraqlı bir hadisədir ki, deməli, bu deyir, Lətif Əm deyir ki, üçün mənə dərs deyib, deyir, gəldim, gördüm, Üzeyir bəy səfirliyindədir. Oğlum nə olub? Dedim ki, belə bir hadisə olub, biz övlənmişik, geçimiz, deyib, oğula köməli. Deyir ki, niyə sən belə palton yoxdur, hava soğudur. Deyir ki, yemək pulumuzu yoxdur, satmışam. Deyir ki, bir kağız ver ki, oteldə iki gündən sonra gedirəm. Lətif Əm deyir ki, yəqin deyir ki, çimadanları daşımaq üçün. Amma deyir, mən ona köməli elədim. Və vaqona minəndən sonra öz paltosunu çıxardıb Lətif müəllimə vermişdi. Yəni, çox belə mədəniyyət incisənətdə ən belə maraqlısı odur ki, mən bəstəki Latvanda görüş olanda belə bir məsələ vardı. Mən Rusiyada olanda bir kadra baxdım. Böyük sənətkar Xriyennikov, o bəstəki Latvan sədri. Və o deyirdi ki, Üzeyir bəy mənim müəllimim oldu. Və orada bir 35 ya 36-cı ili göstərilir, qurultaydı bəstəkələr və kosmopolitizm o vaxtı vardı. Və kadrlarda göstərilir Şistakoviçi, Muradili, bir neçə sol bəstəkələri və hamısı da onu danılır. Və bu da bu amalqam Üzeyir bəyə söz verirlər. Üzeyir bəy çox gözəl rus dilində deyir ki, siz bu gənclərdən nə istəyirsiniz? Onlar bizim gələcəyimizdir. Mən düşündüm ki, o vaxtda 36-cı ildə repressiv dövrlərdə bir söz demək çox çətin idi. Və maraqlı söhbətlər çoxdur və onlarca bizim rəssamlarımız onun obrazını işləyiblər, Tahir Salaxıl, Ömər Eldarov, ən gözəl konservatoriyanın yanında Tokay Məmmədovun əsəridir. Və o Oktay və Toğrul Sadıqzadə qardaşdan, Arif Hüseynovun, Hüseyin Hacıyevin, Tahir Salaxıl, Tahir Salaxıl çox gözəl əsəri var və onlarca rəssamlar, mən özüm də işləyəm, çünki içimdədir ki, o rəhmədə gedəndə onun Naturadan portretini Salam Salamzadə, xalq rəssamı bir də Kazım Kazımov çəkib. Amma onun maskasını böyük sənətkarımız, bir nömrəli Fuad Əbdürrahmanov çıxartmışdı. Bəli, bəli. Bəli, əlbəttə. De Gaulle-la siz deyirdiniz, siz çox gözəl, çox cavan getdi Ənvər Əliyevin. 43-cü ildə Mir Cəfər Bagirovla görüşəndə, Mir Cəfər Bagirov deyir ki, siz nə istəyərdiniz? Deyir ki, mən çox maraqlı ki, mən eşitmişəm, Koroğluya baxam. Və lojada 43-cü ildə Üzeyir bəylə və Koroğluya baxıb və Ənvər Əliyev siz çox düzgün qeyd edirdiniz. Həm Hüseyin Cavidin bağında, Aysov bağında, həm də Şərab Dövrənin. Yəni, çox danışmaq olar. Çünki o qədər bu geniş ürəkli, böyük şəxsiyyət Azərbaycan mədəniyyət sənətinin köküdür. Bəli, bir çox sahələri yaranmasında Üzeyir Hacıbəylinin böyük rolu olub. Əgər bir nəzərə alsaq ki, məhz 1945-ci ildə Azərbaycanda ilk çırk da məhz Üzeyir Hacıbəylinin adı ilə bağlıdır və orada milli, bütün orada millidə, yəni Noruz bayramında kəndirbazlar var idi. Yəni, bunların hamısını bir araya toplayaraq çırk formasında insanlara təqdim edib və bu ilə də Azərbaycanda milli çırkın əsası qoyulub. Burada da Üzeyir Hacıbəyli adı var. Yəni, hər hansı bir sahəyə gedib çıxsaq, orada mütləqdir ki, Üzeyir Hacıbəyli adına rast gəlinəcək. Önürdə şey yaddan çıxartdım ki, o ki, Bəlciyə xanıma kömək eləyə bilətdir. Bəlciyə xanım diplom işi var. Üzeyir bəy orada kara-kara tələbələrində. Yəni, yaşlılıq heçvada etdim. Və Vəcə xanımla danışdı. Vəcə xanımın övladı, oğlu da, Allah rəhmət eləsin, Nicat Feyzullayevdə çox gözəl görkəmli. Onun gözəl rəssamdır, nəvəsi də rəssamdır. Nəvəsi də rəssamdır. Çox gözəl rejissorumuzdur bizim olub. Sənədli filmlər və Küçələrə Süsəpmişəm adlı çox tam metrajlı bədii bir film çəkmişdi Nicat Feyzullayev. Və istedadlı tələbələrimizlə bir yerdəyik. Bugün də bu istedadlı tələbələrimizin əl işləri səyyar və doğma studiyamıza bəzəyir. Və bu səyyar doğma studiyamızda bu özəlliklər, gözəlliklər məhz tələbələrimizin əl işidir. Üzeyir Hacıbəylidən danışırıqsa, mən operatorlarımızla bərabər istərdim ki, yavaş-yavaş gedək bu əsərlərdən birinə. Hansı ki, bu əsəri sırf Üzeyir Hacıbəylinin yaradıcılığından bəhrələndiyinin şahidi ola biləri. Məsəl üçün, İçəri şəhərimiz və bu İçəri şəhərində məhz burada gördüyümüz obrazlarımız Üzeyir Hacıbəyli əsərlərinin, operatorlarının ən gözəl nümunələrindən biridir. Və çox sağ olsunlar ki, bu sevgini özlərində yaşayırlar. Bu sizin əsərdir, Məsum xanım. Nə gözəl, nə gözəl. Buyurun, zəhmət olmasa. Gəlin mənim yanıma. Əyləşdiniz, indi gəlin. Heç kim əyləşməyəcəm, mənim yanımda söhbət edəcək. Bu əsərimiz çox maraqlı əsərdir. Bax, gəlin bu əsərin yaranma və hansı, nədən bəhrələndiyiniz haqqında söhbət edək.
Bəli, milli dəyərlərimizə əlbəttə ki, orada çalışır, milli geyim. Aha, belə danışırıq, bəli. Milli geyimdə geyinib, orada iki insan gedir, qızla oğlan, milli paltarda. İçəri şəhər, o əsərlə xaricdə, sərgidə iştirak eləmişdim. Lüksemburqda, Brüsseldə o əsər iştirak eləyib. Oraya aparmaq üçün ona görə milli bir şey hazırladım ki, orada təqdim olunadır. Yəni, mən bunun nədən bəhrələndiyini sual verirəm. Məsəl üçün, biz bunu Arçın Malalan olaraq qeyd ala bilərik. Biz bunu, məsəl üçün, o olmasın, bu olsun deyə qeyd eləyə bilərik. Arçın Malalan, bəli. Arçın Malalan, deyirəm də, burada nəsə var və mən Mənsubə xanımla danışa-danışa bütün sirlər ortaya çıxmaqdadır. Çox sağ olun ki, bu qədər istedadlısınız və Ağali müəllimin yanında, ətrafında hər zaman bizim qonağımız olarkən və yaxud özü danışarkən məhz istedadlı tələbələrinin olduğu və bu tələbələrin də biz bariz nümunəsini burada görürük. Amma digər əsərləriniz, yəni burada 5 əsərim var. 5 əsərlə gəlmişdim bu günləri. Biri batika üzərindədir, Şamların rəqsidir. Mən bunu götürəcəm. O ipək üzərində işləmişəm, batika. Şamların yandığını görürükmü? Yəni, bu şamlar yanır şəbəyicrəm, yanar canım, tökər qan çeşmi giryanım, oyadar xəlqi əfqanım. Mən də musiqi məktəbini bitirdiyimdən, orada bəlkə musiqi şamların rəqsi qoydum adını. 21 saylı musiqi məktəbini bitirmişəm, Rastrapoviç adına fleytada çalıram, ifa edirəm. Və Ağali müəllim, siz bilirsiniz də, bizim yeni studiyamız olacaq. Və bu yeni studiyamızda da ki, bizim qonaqlarımızın gözəl əl işləri ilə bəzədilmiş bir studiya olacaq. Və bizim burada heykəltaraşlarımız və yaxud oyma sənəti ilə məşğul olan bir çox qonaqlarımız hər biri xüsusi olaraq bizim studiyamızı hədiyə təqdim edirlər. Mən də sizdən xahiş edərdim ki, öz tələbələrinizə belə bir tapşırıq verəsiniz ki, bizim studiyamız üçün gözəl bir əl işi hazırlasınlar və biz də böyük məmnuniyyətlə onu studiyamıza aparaq qoyaq. Artıq mənə deyilmişdir, mən bir əsər hazırlayıram. Elnur Ekspon təşəbbüsünə. Artıq hazırdır. Aha, nə gözəl. Mənə bəli keçən birlikdə demişdilər ki, bir studiya üçün bir əsər. Laləli Çəmənlik. Çox sağ olun. Təşəkkür edirik. Gəlin bir musiqi dinləyək. Sonra Aynura xanımla da bir salam verəcəm. Aynura xanımın da səsini eşitmək istəyərdim. Bayaqdan əyləşib. Və Aynura xanım, qaşqabağın yerlə... Bu mahnıdır ya. Təqdim edəcəyimiz mahnıdır. Sizə demirəm. Sadəcə olaraq mahnımız hal-hazırda bu mahnı olacaq. Və odur ki, Tərlan Şahbazinin gözəl növbəti ifasını sizə təqdim edirik. Buyurun.
eləmişəm, yürəyim güp güp edir. De görüm nə eləmişəm, qaş qabağın yerlə gedir. De görüm nə eləmişəm, yürəyim güp güp edir. De görüm nə eləmişəm, bir mənə bax naz eləmə. De görüm nə eləmişəm, gəl mənə naz etmə belə. De görüm nə eləmişəm, qaş qabaq tökmə belə. De görüm nə eləmişəm, gəl mənə naz etmə belə. De görüm nə eləmişəm, qaş qabaq tökmə belə. De görüm nə eləmişəm, gəl mənə naz etmə belə. De görüm nə eləmişəm. Bilirsiniz, hansı film yadıma düşdü? Əhməd Ardadır. Nə? Əhmədin anası ölməyib, ha, təkləmisiniz bu qızı, başa düşürəm. Gedən gələn deyir ki, qaş qabağın yerdən gedir. Çox sağ olun, minnətdaram və Aynur xanım. Söhbətə sizi də. Söhbəti sizinlə davam elətdirəcəyik və sizin yaradıcılığınızla istərdik ki, biraz daha yaxından tanış olaq və gəlin. Yaxınlaşım. Və əsərləriniz, hansı əsərləriniz var, gətirmisinizmi? Bəli, burada iki əsərim var. Bunlardan biri təbiətdə işləmişəm, çöl gülləri adlanır. Hansı təbiətdə? Gədəbəy rayonunda. Yəni Azərbaycanımızın bütün bölgələri gözəldir və biz bu rəsm əsərlərində həm də bölgələrimizin nə qədər gözəl olduğunu tamaşaçılarımıza çatdırmaq istəyirik. Bir var təxəyyül olaraq biz əsər təqdim edirik. Bir də var ki, Azərbaycanımızın gözəl bölgələrinin bu gözəlliyini rəssamlarımızın, gənc istedadlı rəssamlarımızın gözü ilə görmək imkanımız olur və bu da bizim Gədəbəy rayonumuzun gözəlliyidir. Bəli, hətta deyərdim ki, biz təbiətdə işləyərkən quşların səsi, təbiətin səsi bizə musiqini duymuş kimi oluruq. Və çalışırkən onu musiqi ilə çalışmış oluruq o əsərlərimizi. Və ondan bəhrələnərək həm də xüsusi bir çalarlar da əlavə edirsiniz bu əsərlərinizə. Növbəti əsəriniz hansıydı? Növbəti əsərim budur. Romans adlanır. Romans. Romans. Gəlin. Və bunun romansla bağlılığını bizə açıqlayın zəhmət olmasa, tam aydın olsun. Burada hansı romansdan ilhamlanıb yaratmışsınız o əsərləri, Rəxan? Bəli, Üzeyir Hacıbəyli Azərbaycanda romans bayındı. Üzeyir Hacıbəyli romansından söhbət gəlir. Əsasını bu Koroğludur ama. Bu romantik bir əsərdir. Fikir versəz, burada iki budağın qovuşmasıdır. İki budağın bir-birinə birləşimidir, dolaşımıdır iki budağın. Və onun ətrafında gülü canlandırmışam. Belə bir əsər ərsiyə gətirmişim. Maraqlı bir yanaşma. Bəli, məhz bugün biz Ağarə müəllimlə, onun gənc istedadlı tələbələrlə bir yerdə Üzeyir Hacıbəyli yaradıcılığından söhbət açırıq və onların əsərlərində Üzeyir Hacıbəyli yolundan, rolundan danışırıq və Aynurə xanım Yusifzadə də bizə öz əsərləri ilə bağlı çox gözəl bir açıqlama verdi. Təşəkkürümü bildirmək istəyirəm. Biz yavaş-yavaş gedək əyləşə öz yerimizdə. Nə qədər güləriz olduğunu bütün tamaşaçılarımız gördü Aynurə xanımın və Ağarə müəllim. Mən bilirəm ki, hələ də var tələbələriniz, istedadlı tələbələriniz. Əgər biz bir gün səhər çağını məhz sizin yaradıcılığınıza həsr eləsək, bura gözəl əsərlərlə bəzənər və tələbələrlə bura o qədər zəngin olar. Çox sağ olun ki, gənclərimizin bu dönəmində siz onlara düzgün yol göstərirsiniz və sənətə bir sevgi yaradırsınız ki, onlar yalnız və yalnız ürəklərində, düşüncələrində sənət sevərək sənət əsərləri yaradırlar. Təşəkkür edirik sizə. Və onu hamımız bilir. Lakin Fransada onun Koroğlu tamaşaçı gedəndə Fransanın ən məşhur bəstəkarı Koroğlunun virtürəsi qulağa salandan sonra demişdi ki, virtürədən sonra onlarca opera yazmalar. Və onun həyatdan gedəndə axırıncı fikri tələbələrinə olub ki, milli dəyərlər, kökləri üzərində və muğamdan istifadə edin. Əgər biz fikir versək, bütün xalq mahnıları və bizim ən gözəl bəstəkarlarımız, Tofiq Quliyev, Cangir, çox bəstəkarlarımız, çoxsa bir gün də bizim gənclərimiz var, çox maraqlı bəstəkarlarımız var, hamısı muğam üstündə qurur. Bəli.
Bugün də muğamla bağlı müxtəlif improvizələr olur. Bəli. Gənclər caz kompozisiyalarında, hətta muğamdan deyək ki, rock və digər elementlərdə. Nəcibə xanım, çox düzgün deyirsiniz. Məsələn, çox Amerika filmləri, Avropa filmlərində gözəm bizim balaban ya hansısa bir alətlərimizdən istifadə edirlər. Bu çox vacibdir. Ümumiyyətlə, elə rəssamlıqda da bizim öz köklərimiz var, öz milli dəyərlərimiz var. Və onları biz həmişə yaşatmalıyıq, amma inkişaf etdirməliyik. Ümumiyyətlə, hər bir başqa bir dövlətin rəssamını ya bəstəkarını sevmək olar. Ondan öyrənmək olar. Təkrar etməməlisən və özü onunla müqayisə etməməlisən. Yəni, əsl sənətkar, əsl insan özünü axtarmalıdır. Bax, mən istərdim ki, sonda bizim rəssamlarımız qısaca olaraq söyləsinlər. Bax, Azərbaycan klassikləri istər rəssamlıqda, istər musiqidəki, bax, bu klassiklərimiz, onlar, bax, bu rəssamlıqda özünüzü tapmaqda nə dərəcədə yardımcı olur onların yaradıcılığı, onların hansı əsərləri, istər rəngkarlıq, istər musiqi əsərləri olsun, yəni Üzeyir Hacıbəyli və onun arxasınca gələn onlarla şəxsiyyətlər. Yəqin ki, onlardan bəhrələnirsiniz, kök oradan gəlir. Əlbəttə, mütləq, böyük bir stimul verir. Üzr istəyirəm, bax, romans əsərini biz izlədik, çox gözəl bir təqdimat idi. Bəli, bəli, eləcə də burada yanan şamlar və s. və ilaxır. Və Elnur söylədi ki, mən bu əsərdə Leyli və Məcununu gördüm. O əsərdə romansı gördü. Digər, bax, orada elə Azərbaycan gözəllikləri və orta əsrlər Bakısı və s. və ilaxır. Və bu bizə diktə eləyir ki, bəli, bax, bu peşəkar yol bugün bizim gənclərin, bizim sonrakı nəslin yaradıcılığında var və məhz onlardan qidalanaraq bu rişələr üzə çıxmaqdadır. Əlbəttə ki, mütləq. İçəri şəhər əsərimi ərsəyə gətirən zaman, yəni işləyəndə Mələk xanım Əyyubovanın musiqilərini dinləyərək işləmişik. Bəli, sonra hansı işləmə, göyərçinlərim var orada, orada qaldı, orada. Da, bəli, bəli, görürük. Bəli. Artıq resursda musiqi sədaları, musiqisiz heç cürə işləyə bilmirəm. Hətta boyaları palitraya sıxan zamandan o musiqini açırıq, dinləməyə başlayıram. Aha. Çünki musiqisiz iş getmir heç. Aha, çox gözəl. Malatxanasında böyük dahi musiqiçilərin musiqiləri altında biz çalışırıq. Ali müəllim özü onları bizim üçün qoşur. Hətta emalatxalaya girməmişdən qabaq artıq o musiqinin səsi köldən gəlir. Ol qata düşürsünüz. Təşəkkür edirik sizə gözəl məlumatlara görə, gözəl səhərə görə, gözəl əlbəttə ki, ovqata görə. Elnur, buyur. Bəli, mən də təşəkkür bildirmək istəyirəm. Və bu portreti niyə əlimdə bayaqdan saxlamışam? Qeyd etmək istəyirəm ki, bax, bu portret bizə bir çox tarixdən söhbət verir. Mən özüm hiss edirəm. Yəni, bizim rəssamlarımızın əsərləri bəzən bizi təxəyyüllər yaratmağa vadar edir. Və bu bizim, məhz Üzeyir Hacıbəyli ilə bunu bağlaya bilərəm ki, musiqimizin, professional musiqimizin, xalq mahnılarımızın, muğamımızın nota çevrilməyi və bu professional musiqimizin yaranması, onun ardınca isə Azərbaycan musiqisinin dünyaya açılışı və dünya musiqi alətlərinin, Azərbaycan musiqilərinin ifasında rolundan və işıqlı sabahımıza aparan, musiqinin məhz işıqlı sabah aparmasından xəbər verən bir gözəl portret. Mən bunu belə analiz elədim. Mən isə yaxınlaşmaqda olan Bakıda hər il keçirilən caz festivalını xatırladım o tabloya baxıb. Yəni, hər bir yanaşma olar buna və bu cür yanaşmalara görə mən sizə təşəkkürümü bildirmək istəyirəm. Çox sağ olun ki, bugün bizimlə bərabər oldunuz və bilirsiniz ki, 11-ci Üzeyir Hacıbəyli Beynəlxalq Musiqi Festivalının bugün son günüdür və son gündə də çalışdıq ki, məhz elə söhbətimiz yaradıcı insanlarla olsun və nə gözəl ki, Ağa müəllim, bizim təklifimizi qəbul elədiniz və nə yaxşı ki, istedadlı gənclərlə bura gəldiniz və biz də böyük məmnuniyyətlə, buyurun, buyurun, fikrinizi tamamlayın. Amma bir fikri demək istəyirəm ki, İstəyərdim ki, bizim gənclər tarlanda çalsın. Məsələn, Üzeyir bəy, Üzeyir Tarçalan olur. Qara Qara, Fikrət Əmirov. Skripka ifaçısı, bəli. Böyük bəstəkarlar əmələ gəlib. Yəni, doğrudan da tar bizim alətlərimizin ürəyidir. Təşəkkürlər, buyurun. Ətdiyiniz işdə orada elə onu demək olar ki, günəşin doğması, ayın batması, hər bir şey musiqi sədaları altında yaranır, şeirləri xatırladır. Gördünüz, mən də hiss eləyə bildim, mən də hiss eləyə bildim. Yox, siz də çox gözəl dediniz. Yəni, Azərbaycan musiqisi... Mən daha real. Bəli, bəli, daha real, daha müasir bir dövrü. Məhz Üzeyir Hacıbəyli də bu günləri görərəkdən musiqinin əsasını qoydu, operamızı yarattı. Təşəkkürlər, minnətdaram.